Biz hələ 2022-ci il aprelin 13-də Rusiyanın raket kreyseri Moskvanı batıran İl-360 Neptun raketindən və bu raketin istifadə olunduğu İlk-360 MK Neptun sistemindən danışmamışıq. İl-360 Neptun qanadı raketi Sovet istehsalı X-35 Zvezda raketinə əsaslanan əhəmiyyətli dərəcədə təkmilləşdirilmiş uçuş məsafəsi və müasir elektronika ilə Ukrayna istehsalıdır. Bəzi göstəricilərə görə İl-360 Neptun həm yerli rəsmilərin, həm də qərb ekspertlərinin Ukraynaya verməyi tələb etdiyi Amerika AGM, LGM, UGM-84 harpundan da yaşlıdır. Əgər Neptunumuz varsa, niyə harpunlara ehtiyacımız var? Məsələ burasındadır ki, inkişafı yalnız 2014-cü ildə başlayan Neptunlar dövlət sınaqlarından keçməyə və orduda istifadəyə icazə almağa çətinliklə vaxt tapıblar. Neptun sahil gəmi əleyhinə komplekslərinin birinci bölməsi yalnız 2022-ci ilin aprelində Ukrayna hərbi dəniz qüvvələrinə verilməli idi. Tam miqyaslı işğalın başlaması ilə əlaqədar transfer bir qədər də sürətləndirildi. Lakin 2-ci divizyon sistemlərinin istehsalı yenicə başlayıb. Orduda bunu 2022-ci ilin sonu, ən yaxşı halda 2023-cü ilin əvvəlindən gözləmək olar. Luch Design Bürosu 2014-cü ildə Krımın ilhaqından sonra İl-360 Neptun qanadı raketin hazırlanmasına başladı. Məlum olub ki, Ukrayna Silahlı Qüvvələrinin Qara və Azov dənizlərində limanların blokadaya alınmasının və Rus qoşunlarının desantının qarşısını almaq üçün vasitələri yoxdur. Raketin ilk uçuş modelləri 2016-cı ildə ortaya çıxdı və 2018-ci ildə bir sıra sınaqlar keçirildi və bu sınaqlarda raket müxtəlif məsafələrdəki hədəfləri vurmaq qabiliyyətini sübut etdi. 2019-cu il aprelin 5-də isə Odessa vilayətindəki poligonda Real LK-360 MS Neptun yerüstü kompleksinin İl-360 raketləri ilə birlikdə sınağı keçirilib. Raket tezliklə yenilənmiş hədəf axtaran cihaz, alimetr, başlanğıc mühərriki, qanadlar və pərvanələr, giroskoplar və naviqasiya sistemi aldı. 2019-2020-ci illər ərzində sınaqlar davam etdirilmiş, 27-30 may 2020-ci il tarixlərində Əlibey poligonunda dövlət sınaqları keçirilmişdir. 23 avqust 2020-ci ildə Neptun raket sistemi qəbul edildi. Maraqlıdır ki, bütün LK-360 MS Neptun kompleksinin, o cümlədən qanadı raketin və bütün maşınların hazırlanması Ukraynaya cəmi 40 milyon dollara başa gəlib. Qərb standartlarına görə bu çox ucuzdur. Buna görə də yalnız yer platforması qalır. LK-360 MS Neptun sahil mobil raket sistemi. Birinci bölmə Kras 7634 NE şasisində hazırlanmışdı. İkincisi artıq Tatra şasisinə malikdir. Qeyd edək ki, Tatra T-815 Brovi çoxsaylı raket buraxılış qurğuları üçün istifadə olunur. Neptun MS-in LK-360 bölməsinə bunlar daxildir. 6 USBU 360 işə salma qurğusu, 6 nəqliyyat və doldurma maşını, TZM 360, 6 ədəd TM 360 nəqliyyat vasitəsi, RSP 360 bölməsinin mobil komanda məntəqəsi. Yəni 24 ədəd İl-360 qanadı raketi yayılım atəşinə hazırdır ki, bu raketlər müxtəlif məqsədlər üçün 3-5 saniyə buraxılış intervalı ilə buraxıla bilər. Daha 48 raket daşıma, yükləmə və nəqliyyat vasitələrindədir. Kompleksin yeni mövqedə yerləşdirmə müddəti 10 dəqiqədir. Həddindən artıq yükləmə, doldurma vaxtı 20 dəqiqə çəkir. 2020-ci ilin dekabrında İndoneziyanın Ukraynadan bu sahil müdafiə sistemlərini almağa hazırlaşdığı açıqlanmışdı. Lakin müqavilənin bağlanmasına dair dəqiq məlumatlara sonradan rast gəlinmədi. 3 aprel 2022-ci ildə Ukrayna mənbələri Rusiyanın Admiral Essen freqatının Ukrayna qüvvələri tərəfindən zədələndiyini iddia etdi. Daha sonra Ukrayna Prezidenti Ofisinin müşaviri Aleksey Arestoviç Admiral Essen'in Neptun raketi ilə vurulmasına
aydınlıq gətirib. Ruslar bu iddianı şərh etməyiblər və gəmi öz missiyasını normal şəkildə davam etdirib. 13 aprel 2022-ci ildə Rusiyanın Ukrayna hücumu zamanı Ukrayna mənbələri iddia etdi ki, Rusiyanın Moskva kreyseri 2 Neptun raketi ilə vurulub. Nəticədə gəmidə olan sursat anbarında yanğın və sonra partlayış baş verib. Rusiya Müdafiə Nazirliyi səbəbini müzakirə etmədən yanğının sursatların partlamasına səbəb olduğunu və ekipajın tam təxliyə edildiyini bildirdi. Rusiya gəminin yanğın baş verən gün hələ də suda olduğunu bildirdi. Lakin daha sonra Rusiya dövlət mediası onun yedeyə alınarkən əlverişsiz hava şəraitində batdığını bildirdi. Moskva kimi Slava sinifli kreyserlər adətən müdafiə sistemləri və ya zədələrə nəzarəti ilə deyil, hücum zərbələri ilə tanınır. Moskva 2-ci Dünya müharibəsindən sonra döyüşdə batmış ən böyük döyüş gəmisidir. Neptun raketləri və ümumilikdə LK-360 MS Neptun sistemləri Ukraynanın müstəqillik illərində hazırladığı və bazara təqdim etdiyi ən yaxşı silahlardan biri və hətta birincisi sayılır. Görünür ki, Ukraynanın müdafiə sənayesinin illər boyu qərq olduğu korrupsiya çirkabına baxmayaraq hələ də nələrəsə qadirdir. Zelenski hakimiyyəti tezliklə sülhə nail olarsa çox güman ki, əsas diqqəti sahil mühafizə və hava hücumundan müdafiə sistemlərinin təkmilləşməsinə yetirəcək. Ukraynanın yerli silahları Buravik, Verba, Stugna və Neptun dünya mətbuatında yetərincə tanınmış oldu və şübhəsiz ki, Ukrayna öz müdafiə sənayesini bərpa etdikdən sonra bu və digər Ukrayna silahlarının müştərisi də bol olacaq.